Ordumuza dəstək üçün videonu bəyənib fikirlərinizi yazın. Erməni dıxaları bu cür videoları dislike edir. Ermənilər Laçından çıxardırıq ermənləri. Biz bayrağımızı dalğalandırırıq. Onların bayrağı çıxırdı. Bu işte arxınızı şəhərində qoymaq, Laçın şəhər. Erməni dağları, qarlı dağlar, erməni dağlar. Bu da bizim Laçın dağları. O bir sizi qarlıdır. Bu da erməni. Orada mı? Нет, здесь. Только он. Нет, маленький такой.